Azərbaycan Respublikası Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidməti informasiya təhlükəsizliyi üzrə audit və monitorinqlərini davam etdirir. Dövlət qurumlarının əməkdaşları üçün həyata keçirilən kiberhigiyena layihəsinə, informasiya təhlükəsizliyinin təmini üzrə təlimatın tətbiqinin təşviq edilməsinə, eləcə də həyata keçirilən digər maarifləndirmə tədbirlərinə baxmayaraq, birinci rüb ərzində bir sıra dövlət qurumlarının əməkdaşları kiberhigiyena qaydalarına riayət etməyərək hacker hücumlarının qurbanına çevriliblər. Bununla yanaşı internetdən istifadə edərkən informasiya təhlükəsizliyinə, fərdi kiberhigiyena qaydalarına riayət etməyən vətəndaşlar da hacker hücumlarının qurbanına çevrilirlər. Belə vətəndaşların ümumi statistikası haqqında məlumat olmasa da, hacker hücumlarının qurbanına çevrilərək şəxsi kompüterlərindəki məlumatlarla yanaşı istifadəçisi olduqları dövlət qurumlarının elektron xidmətlərinə aid autentifikasiya və fərdi məlumatlarını da hackerlərin qurbanına çevirmiş vətəndaşların statistikasını müəyyən etmək mümkün olub. Bildirilib ki, ümumilikdə 6500-dən artıq istifadəçi hackerlərin qurbanına çevrilib.